Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayız. Kimdir rubrikamızda bu defa? Yaxın günlerde aramızdan ayrılan müğənni Zeynep Dostəliyevanın hayatı ve yazıcılığı hakkında danışacağız. Kimdir rubrikamızın evvelki videolarına bakmak için Aznews kanalının playlistler siyasından Kimdir playlistine klikleyin. Son olarak videoya başlamazdan evvel kanalımıza yeni gelen izleyicilerden Aznews kanalına abone olarak bize destek olmalarını xayiş edirik. Zeynep Dostəliyeva 8 Mart 1956-cı ildə Bakı şəhərində Aşıq ailəsində dünyaya göz açıb. Onun 4 qardaşı və 1 bacısı var. Atası Əhməd Əli bəy o dövrün tanınmış aşıqlarından biri olub. Zeynep xanımın atası həm də yaxşı atıcı olub. İkinci Dünya Müharibəsində iştirak edib və atıcılıq qabiliyyətinə görə ona orden və medallar verilib. Bu qabiliyyət atasından Zeynep xanıma da keçib. O, Atıcılıq Federasiyasının üzvü idi. Aşıq ailəsində böyüməsinə baxmayaraq Zeynep Dostəliyeva balaca vaxtlarından həkim olmaq istəyirmiş. Lakin daha sonra musiqi sayesinde həvəs yaranıb və erkən yaşa toy şənliklərini iştirak etməyə başlayıb. Qısa müddət ərzində Bakı məclislərində məşhurlaşıb. Zeynep Dostəliyeva ailə həyatı qurduqdan sonra sənətdən uzaqlaşıb. Bu müddət ərzində səhnəyə çıxmağa başlayan Nazibəy Dostəliyeva xalq tərəfindən sevilir və populyarlıq qazanır. Zeynep xanım daha sonra yeniden səhnəyə qayıtsa da, əvvəlki məşhurluğunu geri qaytara bilmir. O, Nazibəy Dostəliyevadan illər əvvəl müğənniliyə başlamasına baxmayaraq, Zeynep xanım bacısı qədər populyarlıq qazana bilmədi. Bu hal iki bacı arasında küslüyə səbəb olur. Onların arasında vurmaq istəyən şəxslər də Zeynep xanıma bacısının onun kanallara çıxmağa mane olduğunu söyləyirlər. Uzun illər küslü qalan bacılar, nəhayət 2014-cü ildə barışıblar. Zeynep Dostəliyeva iki dəfə ailə həyatı qurub. Onun ilk evliliyi əmsi oğlu ilə başlatıb. 5-ci sinifdə olarkən nişanlanan müğənni 5 il nişanlı qaldıqdan sonra evlənib. Bu evlilikdən bir qız övladı var. Yaşa dolduqca əmsi oğlu ilə yaşaya bilməyəcəyini başa düşən Zeynep xanım ondan ayrılmağa qərar verib. O, ikinci dəfə Tofiq adlı bəylə həyatını birləşdirir. Bu evlilikdən isə bir qız və bir oğlu övladı dünyaya gəlir. Təəssüf ki, həyat yoldaşını gənc yaş itirib və bir daha ailə həyatı qurmayıb. Erkən yaşlı evlenen müğənni hər iki kızını da tez evlendirib. Kızların ailə həyatı quran zaman 15 və 16 yaşları olub. Zeynep Dostəliyeva 67 yaşında 5 fevral 2023-cü ildə bu həyata gözlərini əbəd olaraq yumdu. O uzun müddət idi ki, qaraciyərə bürək çatışmazlığından əziyyət çəkirmiş. Zeynep xanımın vəziyyəti ağırlaşdığına görə fevralın 1-də xəstəxanaya yerləşdirilib. Lakin onu xilas etmək mümkün olmayıb. Müğənninin yas mərasimi bacısı Nazibəy Dostəliyevanın evində verilib.